Zaur Qəriboğlu ilə siyasi reaksiya. Hər vaxtınız xeyir əziz dostlar, dəyərli izləyicilər. Reaksiya TV-nin efirində siyasi reaksiya verilişinin növbəti buraxılışıdır. Hamınızı salamlayıram və öncədən hamınızdan xahiş edirəm ki, yayımımızı hansı platformada izləyirsinizsə, mütləq yayımı bəyənib paylaşasınız ki, daha çox şəxs tərəfindən izlənilə bilsin. Biz bugün gündəmin mövzularını, ölkəmizdə və dünyada baş verən hadisələri, eləcə də 1 sentyabr Azərbaycanda keçiriləcək növbədən kənar parlament seçkiləri müzakirə edəcəyik. Gələcək Azərbaycan partiyasının sədri və deputatlığa namizəd Ağasif Şakiroğlu ilə. Hər vaxtınız xeyir, Ağasif bəy, xoş gördük sizi. Xoşunuzu elə zarladım. Ağasif bəy, gəlin elə dünyamızdan başlayaq, regionumuzdan başlayaq. Bilirsiniz ki, artıq dünya qarışıb. Ukrayna, Rusiya bir yandan, İsrail, Fələstin digər yandan, İsrail, İran arasında gərginlik digər yandan. Sanki artıq, belə deyək, 3-cü dünya müharibəsinin astanasındayıq. Biz bu fikri Rusiya-Ukrayna müharibəsi başlayandan bu yana eşidirik ki, 3-cü dünya müharibəsi başlayacaq, 3-cü dünya müharibəsi başlayacaq. Əlbəttə ki, bu heç kimə lazım deyil, nə dünyamıza lazım deyil, nə bizə lazım deyil. Amma sanki hər ötən gün bizi o 3-cü dünya müharibəsinə, o qorxulu, bu indi söz olaraq ifadə olunur, amma bu necə qorxuludur, necə dəhşətli bir hadisə olar ki, heç biz onu arzulamırıq, Allah göstərməsin onu dünyamıza. Amma sanki gündən günə daha da yaxınlaşırıq. Son hadisələri istəyərdim şərh edəsi, xüsusilə İran, İsrail arasında gərginlik ki, İranla İsrail arasında hər hansısa bir müharibə olarsa bu bizə hansı necə təsirlər göstərə bilər. Eləcə son vaxtlar Ukraynanın cəbhədə irəliləməsi, Rusiya artıq nüvə silahından istifadə edə bilərmi, edərsə nə olar? Buyurun. Zahar bəy, ilk öncə sizi, sizin timsalınızla izləyicilərinizi, sədaqətli izləyicilərinizi salamlayıram. Təşəkkür edirəm. Var olun. Mən isə bilirəm ki, bəli, dünyada çox böyük dəyişikliklər baş verməkdədir. Bunların içində sevindirici və qorxucu hadisələr də var. Hər şey mən hesab edirəm ki, bir neçə ay sonra Amerika Birləşmiş Ştatlarında keçiriləcək prezident seçkilərindən asılıdır. Kimin qalib gəlməyindən asılıdır. İki namizəd var, real. Biri müharibələri saxladacağını və danışıqlar masasına tərəfləri əyləşdirəcəyini bildirir. Digərinin mövqeyi isə bir qədər fərqlidir. Hesab edirəm ki, digəri həm də erməni pərəstliyi ilə seçilən bəli, Kamala Harris-dən söhbət gedir. Bəli. Bəli. Erməni pərəstliyi və bir qədər də belə demək mümkünsə intriqalara milli onların siyasi partiyaların əslində proqramıdır. Onun bəlkə də şəxsiyyəti ilə heç bir əlaqəsi yoxdur. Amma hesab edirəm ki, hər şey noyabrda Amerika Birləşmiş Ştatlarında keçiriləcək prezident seçkilərindən sonra müəyyən olacaq dünyanı nə gözləyir. Hə. Amma reallıq bundan ibarətdir ki, bu gün İran və İsrail arasında çox böyük ciddi gərginlik var. O gərginlik hətta bir müddət, bir həftə, 10 gün bundan öncə televiziya kanallarında İranın İsrailə müharibə elan edilməsi ilə anonsu ilə yadlarda qaldı. Sonra düzdür, hər hansısa bir hərəkətlik görülmədi. Rusiya Müdafiə Naziri Şoyqonun İrana naməlum səfəri və daha sonra Azərbaycana səfəri bəli, və digər gedişlər və İranın o anonslardan sonra sakit qalması, mən hesab edirəm ki, biraz izləyicilərlə də açıq danışmaq lazımdır. İranın əzəli düşməni İsraildir, bunu hər kəs bilir. Amma İran da bir qədər cəsarətsiz siyasət yürüdür. Nə baxımdan? Təbii ki, mən də müharibə tərəfdarı deyiləm. Amma reallıq bundan ibarətdir ki, İran qorxuzluğu qədər də qorxur. Mən indi bunun nümunələr göstərmək istəmirəm. Sanki İran daxili auditoriya elə bir rəy yaratmağa çalışır ki, İran əvəz olunmaz qüdrətə malikdir, əvəz olunmaz gücə malikdir və bu gün sabah İsraili məhv eləyəcək, amma reallıq bundan ibarət ki, bu belə deyil. Və bu günlərdə mən tanış oldum mətbuata gedən müəyyən yazılarla ki, sən demə, İran İslam Respublikası
İsrailin Azərbaycanda olan hərbi bazalarını bombardıman etmək istəyində bulunur. Onunla o bağlı. Sonra yayıldı ki, dezinformasiyada elə bir şey olmayıb. Bilirsiniz, yəni, yanlış məlumat. Biz İranı yaxşı tanıyırıq. Dünən bugün tanımamışıq. Bəli. İran Azərbaycandan uzun illərdir, uzun əsrlərdir qonşudur. Bilirsiniz, İran qonşuluq siyasətində heç də dürüst hesab edirəm deyil. Və Azərbaycanda bilirsiniz, İsrailin hər hansısa nə hərbi bazası var, nə hərbi obyekti var. Azərbaycan. Nəinki İsrailin, heç bir dövlətin. Heç bir dövlətin yoxdur. Məsələn, biz qardaş dövlət deyirik Türkiyə, Türkiyənin də bu. Bəli, yoxdur. Yeganə Azərbaycanda Rusiya sülh məramları var idi, onlar da çıxarıldı, bitdi məsələ. Azərbaycanda hər hansısa bir ikinci bir dövlətin, üçüncü bir dövlətin hərbi bazası yoxdur və bu hətta bununla bağlı prezident İlham Əliyevin bir çıxışı var ki, Azərbaycanda heç bir ikinci və ya üçüncü dövlətin hərbi bazası ola bilməz və hətta ironiya ilə Ermənistana cənab prezident xitab edir və bu hərəkətlilik Ermənistanda da görsənir. Ermənistan da digər qonşu dövlətlərin hərbi bazalarını çıxartmağa cəhd edir. Təbii ki, burdan Rusiyanı çıxardır, oradan Avropanı, Amerikanı gətirir. Rəqəmlərin yeri dəyişsə, cəmi dəyişməz prinsipi burada irəli çıxır. Amma görsənən budur ki, heç də sağlam vəziyyət yoxdur dünyada. Hər an proses kontroldan çıxa bilər. Burada Ukraynanın, Rusiyanın Kursk vilayətinə hücumu, əslində mən bu hücumu tərəfdarı deyiləm, eyni zamanda Rusiyanın Ukraynaya hücumunun tərəfdarı olmadığım kimi. Təbii ki, ola bilər ki, Ukrayna əlatsız qalıb, müharibəni öz coğrafi məkanından digər işğalçı devlətin coğrafi məkanına aparır, bəlkə də haqlıdır, amma istənilən formada Ukrayna özünün işğal olmuş ərazilərini işğaldan azad etməsi daha doğru olardı. Amma Zelenskidə ortada mövqeyi var ki, biz Rusiya vətəndaşlarına işğalın nə olduğunu göstərmək üçün bunu etdi. Hansı bucaqdan baxanda, bir bucaqdan baxanda Rusiya haqlıdır, digər bucaqdan baxanda Ukrayna haqlıdır. Biraz məsələlər orada da qarışıqdır. İstənilən formada işğalı Azərbaycan vətəndaşı olaraq, Azərbaycanın bir siyasi partiyasının rəhbəri olaraq istəyirik. Amma görsənən budur ki, dünyamız kövrək bir məqama qədəm qoyub və bu formada prosesləri kontrolda saxlamaq heç də asan olmayacaqdır. Həli. Və bunların fonunda Azərbaycanımızda həm 1 sentyabrda parlament seçkiləri gəlir və parlament seçkilərindən həmən sonra COP29 çox beynəlxalq əhəmiyyətli bir tədbir düzənlənir. O tədbirdən həmən sonra Azərbaycanda bələdiyyə seçkiləri keçiriləcəkdir. Yəni, təsəvvür edin, dünyanın belə bir qarışıq bir zamanında Azərbaycan öz daxili sabitliyini qoruyaraq özünün siyasi tədbirlərini keçirir, ictimai və mədəni tədbirlərini, beynəlxalq əhəmiyyətli tədbirlərinə ev sahibliyi eləyir və bu gərgin fonda iş yürüdülür. Hesab edirəm ki, Allah dövlətimizi, xalqımızı, millətimizi qorusun, amma dünyanın vəziyyəti prognozlaşdırılan deyil. Nə gözləyirsiniz? Mən bədbir deyiləm, amma yeni dünya düzəninin baş verəcəyi ilə bağlı fikirlər var, hətta bunun 2028-ci ilə qədər davam edəcəyi, biraz azaldanlar da var, 2026 deyənlər də var. Sizcə bu qarşılıq nə vaxta qədər davam edəcək? Əslində, yəni dünya insanı, özür istəyirəm sizdən, istəyir Fələstində olsun, istəyir Rusiyada olsun, istəyir Ukraynada olsun, dünya insanı nə qədər əzab çəkəcək bu müharibələrdən, bu atəş səslərindən, nə qədər insanların evladları, doğmaları, özləri həyatı yaşamadan tərk edəcəklər? Bunlar hamısı zarbə, təbii ki, insani, duyğusal tərəfdən çox üzücüdür, hətta üzücü də deməzdim, yəni söz tapa bilmirəm, onu üzücü sözü ilə əvəz edirəm. Olmamalı şeylər dünyada baş verir, amma sualınızın birinci hissəsinə gəldikdə, mən hesab edirəm ki, yeni dünya düzəninin formalaşması artıq bugün deyil, 2011-ci ildən başlayıb. 11-dən. Bəli, Ərəb baharının start olaraq. Ərəb baharı baş verdi, Ərəb dövlətlərində dəyişiklər baş verdi. Ondan qabaq da 2008-də Gürcüstanın işğalı idi, Gürcüstan torpaqlarının. O Rusiyanın ilk həmləsi idi. Qori şəhərinin bombardıman edilməsi, Tiflisin 40 kilometrinə qədər Rus qoşunlarının gəlməsi, amma məcbur oldu həmin dövrdə geri çəkildi. Amma prosesin 2011-dən başlayıb yeni dünya düzəni Ərəb baharlarının başlaması ilə daha sonra 2014-cü ildə 2011-ci ildə Qərbin yeni dünya düzəninə start verməsi ilə Rusiyada həmən hərəkətə keçdi. 2014-cü ildə
Kırım işğal olundu, Ukrayna'da maydan hərəkatı başladı və bunun davamı olaraq 2014-cü ildən sonra bir IŞİD adlı bir terörist təşkilat Ərəb devletlərində peyd oldu və yeni ərazilər işğal etməyə belə demək mümkünsə başladı. Sonra IŞİD-ə qarşı mübarizə. Yəni bunların hamısı istər Ərəb baharı olsun, istər maydan hərəkatı olsun, Kırımın işğalı olsun, istər IŞİD-in yaranması olsun və sonra məhvi olsun və bu günlərin Ukrayna-Rusiya savaşı olsun və bunun fonunda İran-İsrail gərginliyi olsun. Bunlar hamısı 13 il bundan öncə yeni dünya düzəninin başlanğıcının davamıdır. Bunu valla bu planı yeni dünya düzənini formalaşdıranlar bəlkə ki özləri də bilir. Siyasətçisiz də siz hər halda məndən də başqalarından da daha öncə görürsüz, analiz edirsiniz prosesləri. Bir siyasətçi kimi sizin proqnozunuz nədir? Bu proseslər neçənci ilə qədər davam edəcək? Mən hesab edirəm ki, yəni bu mənim təbii ki subyektiv və analitik təhlillərimin nəticəsidir. Dünyada bir böyük bir iqtisadi kriz yaşanacaq. Bu yaşanır artıq. Daha da dərinləşəcək. Gözlənilməz bir böhran olacaq və o böhrandan sonra yəni müharibə, savaşlar hərbidən iqtisadi müstəviyə keçəcəkdir. Bir müddət hərbi davam edə bilər. Hərbi davam etdikdən sonra artıq bunun mənasız olduğunu və enerjisiz olduğunu dərk edərək iqtisadi müharibə elan olunacaq və iqtisadi böhran yaranacaq bu müharibənin səbəbi olaraq dünyada və iqtisadi böhran ola bilər bir il, il yarım davam etsin. Və buna duruş gətirə bilməyənlər yeni dünya düzənini qəbul edəcək. Bundan sonra da yeni dünya düzəninin şərtlərinə uyğun olaraq yeni format formalaşacaqdır. Biz burada, məsəl üçün, bu iqtisadi savaşın hətta simptomlarını da görə bilərik. Rusiya, mən özür istəyirəm, nə demək istəyirəm? Rusiya, Çin və digər devlətlər yeni bir valyuta yaradıblar. Bu barədə məlumatınız var. Bəli. 4 hərfli ya 5 hərfli ad qoyublar həmin o valyutada. Bu artıq iqtisadi savaşında bir başqa cəbhədə açılmasını göstəricisidir. Aydın, dəyərli izləyicilər, əziz dostlar, yayını bəyənib paylaşın. Deməli, Aspek COP29 tədbirinə toxundunuz bayaq fikirlərinizdə. İstəyərdim bu tədbir barədə də fikirlərinizi paylaşasınız ki, bu tədbir bizə nə vəd edir bu tədbirin Azərbaycanda keçirilməsi? Bu tədbir Azərbaycanın bu günə qədər keçirdiyi beynəlxalq tədbirlərin içərisində ən mütəbəridir. İstər Avropa oyunları olsun, istər Eurovision tədbirləri olsun, istərsə də digər tədbirlər. Bu, dünya liderlərini, məsələn, bundan öncə Avropa oyunlarında və Eurovision'da və digər beynəlxalq tədbirlərdə xarici vətəndaşlar ölkəyə gəlib olunurdu, Azərbaycan tanıdılırdı, Azərbaycan necə multikulturlar devlət olduğu, mədəni devlət olduğu göstərilirdi və digər Azərbaycanın potensialla nümayiş olunurdu. Artıq bu tədbirə nəinki dünyadan yüz minlərlə qonaq, eyni zamanda yüzlərlə ölkənin rəhbəri Azərbaycanda səfərdə olacaqdır. Və bu bir növ Azərbaycanın həm dünyada bir prezentasiyası, Azərbaycanın, inkişaf etmiş Azərbaycanın, Azərbaycanı heç şübhəsiz ki, dünyada tanımayan ölkə yoxdur. Nə qədər ölkə varsa, 200-dən artıq ölkənin hər biri də tanıyır. Amma bu tədbir Azərbaycanımızın dünyada yeni imicdə təqdim olunması olacaqdır və bu tədbir parlament seçkilərindən həmən sonraya təsadüf edir. Bəli. İstər parlament seçkilərində Azərbaycanın əldə edə biləcəyi uğurlar, istərsə də istər Qarabağda əldə etdiyi uğurlar, öz ərazi bütövlüyünün bərpası istiqamətində olan uğurlar və s. gəlir hamısı ekoloji tədbirdə birləşir. Və mən burada açıq bir məsələni də, negativ məsələdən də danışacağım. Bu tədbir ekoloji tədbirdir. Ölkədə ekologiyanın inkişafından söhbət gedir. Amma çox təəssüf ki, hələ də rayon icra hakimiyyətləri öz ərazilərində olan, yaşayış massivlərində olan parkları məhv etməklə məşğuldur. Mən bunu onlarla misal göstərə bilərəm. Adam o misalları göstərib də tədbir görməyəndə özünü diskomfort hesab edir. 8-ci mikrorayonda. Şəxsən namizəd olduğum 8-ci mikrorayonun. Sizdə neçənci dairədir? 8-ci dairə, Binəqədi, 8 sali Binəqədi seçki dairəsi. Həmin dairədə böyük bir, 9 mərtəbələrdən ibarət bir yaşayış sahəsi var, illərdi var. Onun önündə bəlkə də 100 sotdan artıq yaşıl bir sahə var idi. İnsanlar, ailələr orada istirahat edirdi. Həmin yaşıllıq məhv edilib. Yerində
güydələnlər tikilir. Günün bu günün özündə. Baxın, COP və bu. Bu, əminəm ki, ölkənin ali rəhbərliyinin bu baş verənlərdən xəbəri yoxdur. Eyni zamanda, digər bir negativ hadisə nədən ibarətdir? Mən buradan hörmətli eyni zamanda Rəşad Nəbiyevə səslənirəm. Ölkənin Rabitə və Yüksək Texnologiyalar Nazirinə. Elektromobillərə keçiddən danışılır. COP öncəsi. Elektromobillərin, yəni tok maşınlarının, loru ilə desək, elektromobillərin şarj edilməsinin qiymətlərindən görəsən, hörmətli Nəqliyyat Nazirimizin xəbəri varmı? COP-un təşkilat komitəsinin üzvlərinin xəbəri varmı? Bu yanacaqdan ucuz başa gəlməlidir. Hə. Əzizlərim, mövzu budur. Amma bir avtomobilin, şəxsən məndə də elektrik avtomobildir, bu dostlar da bilir, siz də bilirsiniz. Bunun, belə demək mümkünsə, tam şarj olunmasının qiyməti 30 manat üzərində gəlir, çıxır. 30 manat? Bəli. Bu nə elektrik avtomobil oldu? İqtisadi qənaətdən söhbət edirsə, iqtisadi qənaət deyil, elə 40 manata, 45 manata zatən bütöv benzin yanacağından istifadə olunan avtomobillərdən istifadə, yəni avtomobillərdə, benzinlə olan avtomobillərdə 40 manata tam dolur kəni, benzin kəni. Bəli. Bu da 30-32 manata doldursa, bunun nə ekonomiyə aidiyyatı, iqtisadiyyata nə töhfəsi oldu? Ekoloji töhfəni başa düşdüm. Hesab edirəm ki, ayrı-ayrı şirkətdə var, TAC şirkəti var, şarj şirkəti var və s. və s. və s. Bu fantastik qiymətləri qoymamalıdır. Bir, insanlarımızın elektroavtomobilə transfer olmasında bir səbəbkar olmalıdırlar. Güzəş tətbiq olunmalıdır. Əgər biz vətəndaşlara, hər dəzə 2 ay bundan öncə, 2 ay bundan öncə, yox, 3 ay bundan öncə, hörmətli başnazirimiz Ənəl Sadıf nazirlərlə müşavirə keçirdi ki, əhalidə elektroavtomobillərə, elektromobillərə həvəsin və təbliğatın təşkili təmin edilməlidir. Bu həvəs təbliğat o müşavirədə tapşırıqlar verildi. Nə ilə keçirildi? Bəs deyirlər axı, o tam şarj olması üçün 7 manatdır. Xeyr, ağ yalandır. Yəni siz istifadə edirsiniz. Ağ yalandır. 7 manatsa da yoxdur, qardaşım. Mən bunun çekini də sizə təqdim edirəm. Tam sıfırdan 90%-ə qədər dolması 32 manat, 33 manata başa gəlir. Nə danışır? Hətta 90, tam 100 yox. Tam 100 yox, bəli. Tam 100 istəyirsə, bu arada 38-40 manat arasında gəlir. Niyə eləm, elə benzinlə işləməlidir. Mövzu budur ki, oturub 40 dəqiqə gözləməkdənsə, get 5 dəqiqə. Məmurlar prezidenti alladır. Hər sahibkar gətirib, bu hansısa nazirlərin kurasiyasında olanlar, gətirib özü üçün bir şirkət aparatları quraşdırır ora. Belə deyil. Ən ucuzu midanın həyətindədir, Yasamalla, yeni Yasamalla. Orada da belə bu 28 manatdan aşağı olur. Yəni, reallıq bundan ibarətdir ki, əgər hörmətli başnazir Əli Əsədov nazirləri yığıb müşavirə keçirirsə və vətəndaşlarda elektromobillərə həvəs yaradılmasının təşviq və təbliğ olunması barədə tapşırıq verirsə, bunun əməli nəticəsi olmalıdır. O 3 ay bundan qabaq keçirilən müşavirənin heç bir nəticəsi yoxdursa, o müşavirənin keçirilməsində ehtiyac yoxuydu. Reallıq bundan ibarətdir. Burada məsuldur. Elə cənab başnazirin özü tapşırıq verib, verilən tapşırıqın necə icra olunmasına nəzarət etməlidir. Burada məsuldur Nəqliyyat Nazirliyi. Nədir? Ölkənin rəhbərliyi beynəlxalq bir tədbir keçirir. Ölkədə elektromobillərin təbliği, artırılması, ölkədə ekonomiya baxımından, ekologiya baxımından, üzr istəyirəm, ekologiya baxımından bu tədbirin təbliğatı gedir və ortada sahibkarlar, nazirlərin kurasiyasında olanlar pul qazanır. Belə şey olmaz. Ayıbdır. Cənab prezidenti az alladı. Mən buradan sizin eferiniz vasitəsilə başda baş cənab başnazir olmaq şərti ilə Nəqliyyat Nazirinə müraciət edirəm. Bu qiymətlər nədir? Hərə bir aparat gətirib, 60 voltluq avtomat aparat gətirib, 90 voltluq aparat gətirib, 120 voltluq aparat gətirib. Bu aparatların quraşdırılması əladır. Reallıq budur ki, əladır. Elektromobillərin şarj olunması, zərəqqəyə qoyulması... Sahib nə qədər çox olsa o qədər yaxşı. Yaxşıdır, bəli. Burada problem, sıxıntı yoxdur. Amma qiymətlər yanacaqdan heç bir fərqi yoxdur. Və məsələnin mövzu bundan ibarətdir ki, əgər biz bunu təmbiq edirsə, yanacaqdan, yəni petroldan, benzindən fərqli olaraq bunun təkcə ekoloji tərəflərini yox, həm də iqtisadi tərəflərini vətəndaşlara təbliğ etməliyik. İqtisadi tərəflərində təbliğ olunması heç bir şey yoxdur. Əksinə, yanacaq benzinlə işləyən avtomobil gedir benzin doldurma məntəqəsinə, ödənişini edir,
maksimum 3 dəqiqəyə, 4 dəqiqəyə benzin kəndi dolur. Amma bu avtomobillərdə 1 saat, saat yarım bunların gözləmək lazımdır şarj olunmasına. Okey, vətəndaş zamanına, zamanını itirirsə burada, heç olmasa maddiyyatda qabağa düşməlidir. Bəli. Əgər maddiyyatda da qabağa düşmürsə, vətəndaş niyə saat yarımına şarj olmaya sərf etsin? Bəli, qiymətlər, niyə gedib elektron mobil alsın? Bəli, burada qiymətlər süni şəkildə qaldırılır, bu bir mənalıdır. Bir daha, Cənab Baş Nazirdən və Nəqliyyat Nazirliyindən xahiş edirik ki, bu məsələlərdə ciddi qiymət tənzimləmələrini həyata keçirsin. Eyni zamanda hesab edirəm ki, əgər vətəndaşlarda elektromobillərə həvəs və təbliğ edilməsini Cənab Baş Nazir tapşırıbsa, elə hürmətli Baş Nazirin özü elektromobillərlə bağlı bir qərar qəbul etsin. Misal üçün, necə? Misal üçün, elektromobillərin avtobus xəttinə girişinə icazə verilsin. Vətəndaşlarda həvəs yaransın. Nümunələrdən biridir. Mən düzdür, Nəqliyyat Nazirliyinin rəsmi şəxsləri ilə bir neçə ay bundan qabaq hərca aprel ayında görüşəndə bu təşvir vermişəm. Onlar da bəyənib və deyiblər ki, Cənab Baş Nazirə çatdıracaqlar. Vətəndaşlar nəsə həvəs olmalıdır da. Eyni zamanda taksilər elektromobil olması təbliğ olunur. Hər bir şəxsə, hər bir şirkətə və digər. Okey, təbliğ olunur. Bu taksilərin elektromobildən, benzindən elektromobilə çevrilməsi üçün hər hansısa bir səbəb olmalıdır. Məsəl üçün, şirkətlər, taksi işi ilə məşğul olanlar da həvəs olmalıdır elektromobillərə keçməkdən ötəri ki, zamana qənaət edəcək. Bizim elektroavtomobillərimiz avtobus zolağından istifadə etmək hüquqəldə edəcək. 2 illik olsun, 1 illik olsun, kampaniya xarakterli olsun. Amma ola bilər bu. Yəni, sözdə hamı işləyir, amma əməldə ortada iş yoxdur. Bir daha təşəkkür edirəm, bəyaxçı mövzuya qayıdaraq. COVID-19 ölkəmiz üçün çox əhəmiyyətlidir, amma bəzi məmurlar və bəzi nazirlər çox təəssüf ki, buna barmaq arası yanaşır, bu yol verilməzdir. COVID-19 Azərbaycanımızın dünya üçün nə dərəcədə əhəmiyyətli olduğunu göstərir. Bilirsiniz, istər COVID-19 tədbir olsun. Mən COVID-19-un təşkilatçılarının, bu tədbiri təşkil edənlərin peşəkarlığına qəti şübhə etmirəm və bəzi yoldaşları da şəxsən tanıyıram, COVID-19-un rəhbərliyində olan şəxsləri. Və çox gözəl bu tədbiri keçirtməyə hazırlaşırlar. Təşkilatçılıq qabiliyyəti yüksək səviyyədədir. Amma bəzi məmurlar bu COVID-19-un mahiyyətini tam başa düşsə yaxşıdır. Mən bir daha deyirəm, burada COVID-19 tədbiri keçirilir, COVID-19 qurumu yaradılıb, tədbirin möhtəşəm təşkili üçün yenə rayon icra hakimiyyəti torpa satır. Yenə rayon icra hakimiyyətləri ağac baltalamaqla məşğuldur. Olmaz, ayıbdır. Bu öz fəaliyyətə son qoyulmalıdır. Bu belə davam edə bilməz. Yəni bir tərəfdən bu tədbir, bir tərəfdən də öz fəaliyyət. Yəni adam danışmağa belə utanır. Əziz dostlar, dəyərli izləyicilər, yayımımızı bəyənib paylaşaq və Avasif bəyin səsləndirdiyi fikirlər haqqında istər canlı chat bölümündə, istərsə də videonun altında fikirlərinizi yazmağınızı xahiş edirəm. Gələk 8 saylı seçki dairəsi. Binəqədi birinci seçki dairəsidir. Bəli, bir saylı seçki dairəsi. Birinci seçki dairəsindən namizədliyinizi irəli sürmüsünüz. Mənə belə gəlir ki, əvvəlki seçkilərdə də həmin dairədən namizəd idiniz. Mən bu üçüncü namizədliyim. Dairədə işləriniz necə gedir? Namizədliyinizlə bağlı təşviqat, təbliğat tədbirlərinizi necə təşkil edirsiniz? Zor bəy, seçki ilə bağlı hər hansı bir narazılığımız yoxdur. Bizim üzərimizə düşəni biz edirik. Dövlətin bu seçkinin keçirilməsi üçün təşkilatçılığını isə Mərkəzi Seçki Komissiyası edir. Hər üç tərəfdən mən hesab edirəm ki, işlər normal gedir. İstər Mərkəzi Seçki Komissiyasında hər hansı bir maniyə ilə üzləşməmişik, seçkilərə hazırlıq, istər onun təbliğat, təşviqat və digər məsələləri, istərsə də bizim seçki qərargahının fəaliyyətində. Hər hansı bir narazılığımız yoxdur. Yecanə iradlarımız var. Misal üçün, bu iradlar nə ilə bağlıdır? Texniki məsələlərlə bağlıdır. Məsəl üçün, təbliğat, təşviqat üçün lövhələr ayrılır. Həmin lövhələr məktəblərin, bağçaların içərisində yerləşdirilir. Və bu gün faktiki olaraq tətil aylardır, yay aylardır. Heç bir şagird, heç bir şagirdi daha doğrusu valideyni məktəbə gətirmir, aparmır. Faktiki olaraq bizim orara o məktəblərin həyətində olan təbliğat, təşviqat lövhələrinə vurduğumuz plakatlar mənasız pul işçisindən başqa bir şey deyil. O plakatları həmin o məntəqədə komissiya üzvlərindən başqa, həmin o bağçalarda
məntəqə seçki komissiyalarında olan üzvlərdən başqa heç kəs görmür. Reallıq buna ibarətdir. O plakat lövhələri, afişa lövhələri hesab edir ki, həmin məktəblərin içərisində yox, çölündə olmalıdır ki, vətəndaş görsün. Əgər 10 nəfər komissiya üzvü seçki günü vətəndaşa bulletin verəsi komissiya üzvü o fotoları görəcəksə, görmədi, heç nəyi dəyişmir. Çünki onlar orada neytral şəxslərdirlər. Seçkidə vətəndaşa xidmət göstərən müəllim heyətidir. Yəni, o plakatların oraya vurulmasının heç bir önəmi yoxdur. Çox təəssüf ki, Mərkəzi Seçki Komissiyası bu nüansı nəzərindən qaçırıb. Nəzərindən o nüansı qaçırıb ki, tətil aylarıdır. Bir daha deyirəm, heç bir valideyn o ərazidə yaşayan və evladını həmin məktəbə və yaxud həmin bağçaya qoyan valideyn o plakatları görməyəcək. Görüşlər necə keçirdirsiniz seçicilərə? Gəlirəm o hissəsinə, hörmətli Zahar bəy. İstəyirəm birinci iradları bildirim, sonra pozitiv məsələləri diqqət çatdırım. İkinci negativ tərəf bundan ibarətdir ki, hesab edirəm, bu plakatlardan əlavə olaraq dairələrdə çox böyük dəyişikliklər olubdur. Və bu dəyişikliklərin təbliğatı ərazidə dairə seçki komissiyaları tərəfindən vətəndaşlara çatdırılmayıbdır. Şəxsən bizim 8 salib nə qədər birinci seçki dairəsindən təqribən 3 məntəqə çıxarılıb, verilib Nərmanov, Nəsimi, Binəqədi seçki dairəsindən, 18 sali dairəyə. Və əmin olun ki, o 3 məntəqənin təxminən 30-a yaxın bina düşür. Bu da 4000-dən artıq seçici deməkdir. 4000 seçici hələ də özünü 8 sali Binəqədi birinci seçki dairəsinin seçicisi sayır. Və həmin o binalardan mənə müraciətlər daxil olur ki, biz hansı məntəqədə səs verəcəyik? Mən onlara izah edəndə ki, yox, siz artıq 8 sali Binəqədi seçki dairəsinin seçicisi deyilsiniz. İnanmırlar və ortaya texniki problemlər çıxır. Bu problemlər imza toxumu vaxtında da olmuşdu. Bizim seçicilərlə görüş məsələlərimizə gəldikdə hər hansı bir problem yoxdur. Bilirsiniz, Gələcək Azadın Partiyasının rəsmi Əli Nazirinə təqdim etdiyi 5800 üzv siyahısı var. Hansı ki, Əli Nazirinin tərəfindən təsdiqlənib. Onların təxminən 700 nəfəri bizim dairənin seçiciləridir. Həmin o 5700 partiya üzvünün. Biz bəs bunun nəticəsidir ki, 28 iyul imza vərəqlərini götürüb, 31 iyul səhər saatlarında DSK-ya 2 gün ərzində, 48 saat ərzində təqdim etdik. Yəni, o imza toplamaqda da hər hansı bir problemimiz olmalıdır. Bu partiyanın rayondakı əlaqələri və üzvlərinin sayı ilə bağlı idi. Biz vətəndaşlarla, bizim vəkillərimiz, seçki qərargahının üzvləri fərdi görüşlərini davam etdirir. O, bəziləri kimi gözə soxmaqla gördüyümüz işi tərəfdarı deyirik. Biz istəyirik ki, vətəndaşla səssiz, küysüz görüşlərimizi keçirək və 48 nəfər seçki qərargahımızın üzvü bu işi hal-hazırda... 48 nəfər var. Bəli, 48 nəfər seçki qərargahımızın üzvü bu işi görür, hər bir gündə minimum 30 nəfərlə görüş keçirir və mənə verilən rəsmi rəqəmlərdən, necə deyərdim, qardaş görüşlər demiş, çox mutluyum və çox böyük sürprizlər olacaq hesab edirəm. Sizin dairədə. Bəli, mən buna əminəm. 2020-ci il deyil, zaman 2020-ci il deyil. Bəzi namizədlər öz himayədarlarına arxalanırlar hələ də, mən onu vizual olaraq görürəm. Amma mən gülməkdən başqa, əlimdən başqa bir şey gəlmir. Deyirsiniz ki, 8 saylı Binəqədi birinci seçki dairəsinin qalibi siz olacaqsınız. Qalib xalq olacaq. Xalqın seçdiyi şəxs o mandatı qazanacaq. Mən sizləri seçkilərlə biz cəmi bir dəfə görüş salacağıq. O bəzənləri kimi gündə JEK-in, icra hakimiyyətinin, bələdiyyənin o şəxsi nüfuzundan istifadə edərək və yaxud da başqa rayonlardan adamlar gətirməsindən istifadə edərək o zala 100-250 nəfər, zala 150 nəfər, 140 nəfər yığmasından qəti narahat deyilik. Kimlərin kim olduğunu bizim monitoring qrupumuz var, araşdırır. O şəxslərin kimlikləri hansı mənzillərdə, hansı başqa rayonlarda qeydiyyatda olduğunu biz çox rahatlıqla müəyyənləşdiririk. Qəti narahat deyilik. Təzyiqlər, nə bilim, kimsə kiməsə elçi göndərir. Mənə o günlərdə bir dostum zəng eləyib. Tanınmış şəxslərdən biridir, jurnalistdir. Elə gülməli şeylər deyir. Rəqib, mən onu heç bilməz rəqib hesab eləmirəm. Adını çəkmirəm, onun reklam olmasın deyə. Rəqib namizədin ona zəng edib nələr deməsindən və s. Qəti mən narahat deyiləm, qərarı 8 salib nə qədər birinci seçki dairəsinin seçiciləri verəcəkdir.
bu dəfə 2020-ci ildə göstərilən o şou olmayacaq. Və şou göstərmək istəyənlərin də yeri göstəriləcəkdir. Mən səbirlə, təmkinlə öz işimi seçki qaracağımdan bərabər görürəm. Heç bir provokasiyaya getmirik. Təxribatlara, cəhdlər olunur. Ay, mən burada işlə demək istəmirəm, özümə aid bilirəm. Deyir, bir məsəl var, mən onu səhv deyə bilərəm. Dönə-dönə sizdən də üzr istəyirəm, izləyicilərdən də üzr istəyirəm, amma el məsələdir zatən. Xüsusi üzrə də ehtiyac yoxdur, deyir. Səhv deyə bilərəm, ona görə üzr istəyirəm. Ölümün əcələ və yaxud da əcəlin ölümə nə faydası? Məhv olmuş, öz siyasi karyerasını bitirmiş, şirkaba bulaşmış insan durub kiməsə dürüstlükdən dərs keçə bilməz. O günlərdə mənə bir dostum zəng edib, xahişə çıxıblar ona ki, bəs sən filan kəsi filan şeydən tənqid eləmsən, mənim o tənqidim hesablama palatasının rəsmi rəqəmləridir. Əgər kimsə nəyisə sildirmək istəyirsə, geçsin birincisi hesablama palatasının saytından sildirsin. Hesablama palatası həmin o şəxsi mən uzatmaq istəmirəm. Aydındır. Mən uzatmaq istəmirəm və MSK-nın verdiyi qərara hörmətlə yanaşdığımdan, həmin şəxsə hörmətlə yanaşdığımdan yox, MSK-nın qərarına hörmətlə yanaşdığımdan ki, rəqib barəsində mənfi çıxış etmək olmaz. Əslində mən də bunu qeyri-qanuni hesab edirəm, amma yenə də hörmətlə yanaşıram. Məzahir Pənahov uzun illərdir seçki keçirən bir şəxsdir. Hesab edirəm ki, nəsə bilirlər, bunu deyirlər. Amma əslində rəqibin neqativ tərəflərini cəmiyyətə çatdırmalıdır. Burada da bir təbii bir doğru. Mənə belə gəlir ki, siz amma seçicilərə necə özünüzü təqdim eləyin? Bilirsiniz, mən sizə səmimi şəkildə deyim, mənim seçicilərim məni kifayə qədər tanıyır. Mən həmin ərazidə 28 il yaşamışam. 28 il. 1 yaşımdan 37, bugün sabah 38 yaşım olacaqdır. 1 yaşımdan bugünə qədər yaşamışam. Və mənim orada seçicilərim... O da 38 il eləyir. Yox, mən kamillik vaxtında çıxanda, arzda 20 il deyək. 20 ildir, 18 yaşdan bəri. Orada yaşayıram. İndi təbii ki, körpəlik vaxtlarında evdə yaşamışıq. O sosial ünsiyyət olmayıbdır. 20 ildən artıqdır. Orada məni hər kəs tanıyır. Və məhz o tanımağın nəticəsidir ki, 2020-ci ildə rəsmi olaraq 900 üzəri biz səs aldıq. Seçkilərə cəmi 2000 nəfər gəlmişdir. Bu da real gələn sayıdır. Sonradan da Ramiz Mehdiyev, Ələsanovun tört ölçüntüləri seçkilərə müdaxilə elədi 2020-ci ildə. Amma bu dəfə Ələsanovun yetirməsi o imtiyazlarından məhrumdur. Və hesab edirəm ki, ötən seçkilərdə biz 900 səs almışıqsa, bu seçkilərdə də ən azından 2900 həmin dairənin seçkisiz məntəqələrə gələcək və biz bunu açıq şəkildə ictimai qaydada cəmiyyətə sübut eləyəcəyik. Qoy qarşı tərəfdə sübut eləsin. Mənim o dairədə özümü tanıtmağa ehtiyacım yoxdur. Mən təşrar edirəm, təşrarçılıq kimi çıxmasın. 48 sahada biz imza vərəqlərini təhvil vermişik. Bu, həmin dairədə bizim əlaqələrimizin, imkanlarımızın nə dərəcədə geniş olduğunu göstərir. Mən bu seçkilərdə cənab prezidentin yürütdüyü siyasətə güvənərək gitmişəm. Cənab prezidentin siyasi kursunun istər daxili, istər xarici dəstəkləyərək gitmişəm və bilirsiniz, cənab prezident 2024-cü ildə növbədən kənar prezident seçkilərində Gələcək Azərbaycan Partiyasında müdafiə etdiyi namizəd idi və belə demək mümkünsə, mən əminəm ki, və bir daha bu barədə mən Facebookda yazmışdım, bir daha deyirəm, 2020-ci ildə saxtaşarlıq eləyənlər saxtaşarlığa arxayan olmasınlar. Saxtaşarlıq etmək istəyənləri, o niyyətlə düşənləri baş üzərində Azərbaycan Respublikasının prezidentinin dəmir yumruğu olacaqdır. Aydın da çox sağ olun. Hər bir seçicini efirinizdən icazənizlə istifadə edərək 1 sentyabr 2024-cü ildə seçki məntəqələrinə getməyə çağırıram. Layiq bildikləri, mən yenə də demirəm mənə, layiq bildikləri namizədə səsirməyə çağırıram. Yetər ki, özləri seçki günü məntəqələrə gedib layiq bildiyi namizədə özləri səs versin. Onların yerinə o onbaşılar, QHT şişniklər, nə bilim, JEK kişiləri və yaxud da və digər kirçəbə bulaşmış insanlar gəlib səs verməsin. Əsas olan, önəmli olan budur. Çox sağ olun. Sağ olun. Asif bəy, mən də sizə seçkilərdə uğurlar arzu edirəm. Uğurlarınız bol olsun. Belə əziz dostlar, dəyərli izləyicilər, qonağım Gələcək Azərbaycan Partiyasının sədri 8 saylı Binəqədi 1-ci seçki dairəsindən deputatlığa namizəd
Ağasif Şakiroğlu idi. Sağlıqla qalın. Zaur Qəriboğlu ilə siyasi reaksiya.